Tədris terapevtik klinikanın tibbi personalına xüsusi olaraq təşəkkür eləmək istəyirik. Çünki bu personalın başda Günel xanım olmaqla, Şəfər xanım olmaqla, ondan sonra Zərfə xanım olmaqla, Sevil, Könül xanım olmaqla, sanitar şöbə işçilərindən Ayna, Məhbara xanım olmaqla, onların bizə elədikləri qulluq, göstərdikləri münasibətə görə onlara minnətdarlıq edirik. Onlar çox sağ olsunlar ki, onlar bizə bu ağır gündə diqqətlə qulluq edirlər, qayğımızı çəkirlər, bizə xoş yüz göstərirlər, tez-tez girib halımızı soruşurlar. Çox sağ olsunlar, minnətdaram. Gün-o gün olsun ki, bu ağır acıdan, bu əzabdan, ondan sonra bu qara buluddan azad olaq. Bütün hamı evinə, balasının üstünə sağ-salamat qayıtsın. Allahdan arzum budur ki, heç bir işçini Allah Taala evladının üstünə peşman göndərməsin. Gülər üzünə, xoş üzünə, ailəsinə qayıtsın hamı. Heç kəs Allah acı gün göstərməsin. Sağ olsunlar bu personal bizə yaxşı qulluq elədikləri üçün.